Bahar yüzlü növləli tapışırlar. Qrafikdə 21 mart tarixində 5 ayrı məntəqə üçün günəş şüalarının düşmə ucalara günorta vaxtı üçün verilmişdir. Buna əsasən aşağıdakı fikirlərdən hansı doğru deyil? Bir-bir variantları incələyək. A variantında deyilir, K məntəqəsində il boyu gecə və gündüzün uzunluğu bir-birinə bərabərdir. Baxaq, K məntəqəsində günəşin düşmə ucağı maksimum 90 dərəcə olmuşdur və tarixdə 21 mart tarixi üçün soruşulur. 21 mart tarixində günəşin düşmə ucağı maksimum 90 dərəcə yalnız ekvatorda olar. Ekvatorda bilirik ki, gecə və gündüzün uzunluğu il boyu bir-birinə bərabərdir. Demək, A variantı düzgündür. Çünki deyir ki, K məntəqəsinin il boyu gecə və gündüzün uzunluğu bir-birinə bərabərdir. Bəli, K məntəqəsi ekvatorda yerləşdiyinə görə gecə və gündüzün uzunluğu bir-birinə bərabər olur. A düzgündür. Baxaq C-yə. Digər məntəqələrlə müqayisədə il ərzində ən uzun gecə P məntəqəsində müşahidə olunur. Baxın, sxemə diqqət edirsiniz, görərsiniz ki, məsələn, ən az günəşin düşmə ucağı P məntəqəsində müşahidə olunur. Baxın, K məntəqəsində 90 dərəcə düşüb, L məntəqəsində 80 dərəcə düşüb, L məntəqəsində 70 dərəcə düşüb, L məntəqəsində 60 dərəcə düşüb, P məntəqəsində 50 dərəcə düşüb. Yəni, bu sütunların ən son dayanacağı nöqtəyə əsasən biz onların düşmə ucağını müəyyən edə bilirik. Eyni zamanda biz onların yerləşdiyi eyni də müəyyən edə bilərik. 21 mart tarixi üçün dediyinə görə, yəni ekvator 0 dərəcə, ekvatorda, belə deyək, günəş 0 dərəcə ekvatorda zenitdədir. Buna əsasən eyni də müəyyən edə bilərik. Baxın, P-yə günəşin düşmə ucağı 21 mart tarixində 50 dərəcə olmuşsa, baxın, 50 dərəcə olmuşdur. 90-dan çıxarıq 50 edər 40. Deməli, P 40 dərəcə eyniyə yerləşir. El məntəqəsində baxın, günəşin düşmə ucağı 60 dərəcə olub. 90-dan çıxarıq 60, demək bu 30 dərəcə eyniyə yerləşir. El məntəqəsində 70 dərəcə olmuşdur. 90-dan 70 çıxanda düşər 20. El məntəqəsində 80 dərəcə düşmüşdür. 90-dan 80 çıxsa edər 10 dərəcə. K məntəqəsində 90 dərəcə düşüb, 90-dan 90 çıxaraq edər 0 dərəcə, yəni ekvator. Baxın, enliklərini müəyyən etdik. Nə deyir C variantında? Digər məntəqələrin müqayisəyə il ərzində ən uzun gecə P məntəqəsində müşahidə olunur. Bəli, P məntəqəsindən digərlərinə nisbətən, belə deyək, qütbə daha yaxın yerləşir nisbətən də. Ona görə ən uzun gecə P məntəqəsində müşahidə olunur. C variantı düzgündür. Deyir, N məntəqəsində il boyu günorta vaxtı cisimlərin kölgə istiqaməti eyni olur. Baxın, N məntəqəsi 30 dərəcədə yerləşir. 30 dərəcədə yerləşdiyi üçün il boyu günorta vaxtı cisimlərin kölgə istiqaməti eyni olur. Yəni, istər 30 dərəcə şimal olsun, istər 30 dərəcə cənub. İndi biz bunu bilirik. Necə olur olsun, günəşi həmişə özündən cənubda görəcək bu məntəqə. Yəni, günəş ya ekvatorda zənitdə olar, ya 23.5 şimal enliyində zənitdə olar. Şimal yarım kürəsindən danışıram. Belə olduğu təqdirdə bu məntəqə həmişə günəşi özündən cənubda görəcək. Elə olduğu üçün kölgənin istiqaməti də heç vaxt dəyişməz. Günəşi hər zaman özündən, belə deyək, aşağıda gördüyü üçün kölgənin istiqaməti həmişə şimala doğru yönlənir. Yox, əgər 90 dərəcə şimal yox, daha doğrusu 30 dərəcə şimal yox, 30 dərəcə cənub olsa belə, yenə heç bir şey dəyişməz. 30 dərəcə cənub eləyir, günəşi həmişə özündən yuxarıda görəcək. Yəni, dediyim kimi, günəşi ekvatorda zənitdə olmalıdır ya da 23.5 cənub eləyində. Belə olduğu təqdirdə 30 dərəcə cənub eləyir, günəşi həmişə özündən yuxarıda görür. Özündən yuxarıda gördüyü üçün özündən şimalda. Kölgənin istiqaməti həmişə 30 dərəcə cənub eləyir üçün cənuba meyilli olacaq. Yəni, belə deyək, N məntəqəsində il boyunca günorta vaxtı cisimlərin kölgə istiqaməti eyni olur, yəni dəyişmir. Deyir də düzgündür. Baxaq yeyə, verilmiş məntəqələrin heç birinə qutb gecə və gündüzlə müşahidə olmur. Bəli, müşahidə olmaz. Qutb gecə və gündüzlə müşahidə olması üçün 66.5 dərəcə qutb dairələri lazımdır. Bu məntəqələrə baxın. Biri 0-da yerləşir, yəni ekvatorda. Biri 10 dərəcə, biri 20, biri 30, biri 40. Yəni, burada qutb gecə və gündüzlə müşahidə olmaz. Yeyə də doğrudur. Geri qalır bir də B variantı. Deməli, doğru olmayan B variantı. Yəni, baxaq, həqiqətən mi belədir? Deyir, yalnız K və L məntəqələri tropik işıqlanma quşanı yerləşir. Tropik işıqlanma quşağı ilk öncə sərhədlərini bilməliyik. Tropik işıqlanma quşağının sərhədi 23.5 şimal, 23.5 cənub. Deməli, 23.5 şimal və 23.5 cənub arasında yerləşir. Bütün məntəqələr tropik işıqlanma quşağında yerləşir. Deyir K və L məntəqələri. Bəli, K tropik işıqlanma quşağına düşür. L də
tropik şantlama koşanlar için. Çünkü 23-15, 23-15 intervalları. Baxın, deyir, yalnız KVE. Xeyr, yalnız KVE düşmür. Həm də M məntəqəsində düşür. Baxın, M məntəqəsi 20 dərəcə enlikdə yerləşir. 20 dərəcə özü də 23-15 ilə 23-15 arasında yerləşdiyindən, deməli, M məntəqəsi də tropik işıqlanma qurşağında yerləşir. Demək ki, tropik işıqlanma qurşağında K, L və M məntəqələri yerləşir. Burada isə deyir, yalnız K və L məntəqələri. Demək, B variantı səhvdir. Yalnız K və L yox, həm də M məntəqəsi yerləşir. 104-ün doğru cavabı olar B variantı. Baxın, 103-cü suala. Deyil, aşağıdakı qrafikdə 50 dərəcə canub enliyində yerləşən məntəqədə bir ay ərzində gündüzün uzunluğunun dəyişməsi verilmişdir. Buna əsasən qrafikin hansı aya aid olduğunu müəyyən edin. Baxın, 50 dərəcə canub enliyi elə bizə hər şey deyil. 50 dərəcə canub enliyi deyirsə, biz artıq günəşin canubda zenitdə olduğu vəziyyət düşünməliyik və qrafikə baxmalıyıq. Baxın, bu qrafikdir. Qrafik isə bu ayın günləridir. Gördüyünüz kimi ayın günləri verilmişdir və gündüzün uzunluğu verilmişdir. Gündüzün uzunluğu ən çox, baxın, 20 ilə 30 arasında olur. Baxın, təqribi də 22-yə düşüb. Baxın, təqribi 22-yə düşüb. 22-yə düşüb də ayın tarixi 22. Ondan sonra başlayıb gündüzün uzunluğu azalmağa. Bu da cənub enliyidir. Cənub enliyində gündüzün uzunluğu nə vaxt çox olur? Əlbəttə ki, cənub həmişəsində zeytdə olanda, yəni dekabr tarixində, 22 dekabr tarixində gündüzün uzunluğu daha çox olur. Demək, burada 22 dekabr dedisə, artıq cavab bəllidir. A gedər, D gedər, B gedər, Y gedər. Cavab olacaq dekabr. Baxın, enli cənub enliyidir. Gündüzün uzunluğu da, baxın, 20-dən keçib, 20, təqribi 20 dekabr tarixində maksimum olur. Baxın, ən maksimum bu tarixdə olur. Daha sonra nə olur? Bu tarixdən sonra gündüzün uzunluğu azalmağa başlayıb. Yəni, niyə? Çünki, belə deyək, günəş artıq cənub yarım kürəsindən ekvatora doğru gedir. Belə olduğu səbəbdir. Cənub yarım kürəsindən artıq gündüzün uzunluğu azalmağa başlayır. Bu da yalnız dekabr, yəni 22 dekabr tarixi üçün keçərlidir ki, 22 dekabrda günəş cənub yarım kürəsindən zenitdə olur, gündüzün uzunluğu daha çox olur, ondan sonra artıq gündüzün uzunluğu azalmağa başlayır. Demək, 133-cü tapşırıq düzgün cavab variantı olacaq C variantı, yəni 22 dekabr tarixində. 22 dekabr tarixində cənub yarım kürəsində yerləşən məntəqələrdə gündüzün uzunluğu daha çox olacaq, ondan sonra azalmağa başlayacaq. Baxın, bu dekabrın əvvəlidir. Dekabrın əvvəlindən başlayaraq artıq günəş 23-15-ə doğru gedir və gündüzün uzunluğu da artmağa başlayır. Artıq ki, 23-15-dən uzaqlaşır, 22 dekabr tarixindən sonra şimal yarımkürəsinə doğru gedir, ekvatora doğru da yaz gecə gündüz bərabərliyinə doğru artıq başlayır gündüzün uzunluğu cənub yarımkürəsinə qısalmağa. Bu da yalnız dekabr tarixinə uyğundur. 133-cü düzgün cavablar C variantı. Baxaq, 105-ci tapşırığa. Deyir, sxemə əsasən ekvatordan cənub qütb dairəsinə doğru gündüzün uzunluğunun dəyişməsi aşağıdakı qrafikdən hansında doğru ifadə olunmuşdur. Baxın, bu hissə, bu hissəni görünmür. Əslində, baxın, bu hissə rənglidir. Bunu mən, belə deyək, skanerlə çəkdiyim üçün bu görünmür. Amma əslində, bax, bu hissə var. Bu hissə qaranlıqdır. Bu hissə qaranlıqdır. Bu isə rənglidir, yəni bura qara göstərmişdir, bura qaranlıqdır. Və diqqət etmək lazımdır ki, baxın, sizdən nə deyir sualda? Ekvatordan cənub qütb dairəsində olur. Ekvatordan deyirsə, artıq bu sxem 12-dən başlamalıdır. Bir mənalı olaraq, çünki biz bilirik ki, ekvator 12 saat gecə, 12 saat gündüz olur. Ekvator deyirsə, bir mənalı olaraq qrafikin başlama nöqtəsi 12 olmalı. Yəni, gündüzün uzunluğu 12-dən başlamalı. Baxırıq A variantına, haradan başlayıb? 0-dan olmaz. Ekvatorda 12 saat, gündüz 12 saat gecədir. Tarixdən asılı olmayaraq. Baxırıq B variantına, 24 saat. 24 saat gündüz müşahidə olunursa və yaxud gündüzün uzunluğu 24 saat müşahidə olunursa, bu, ya şimal qütb dairəsi, ya cənub qütb dairəsidir. Sxemdən də baxırıq, görürük ki, baxın, sxemdən də görünür ki, bu hissə indi qaradır, sadəcə bu şəkildə düşməyib. Bu hissə qaradır, bu hissə açıq. Buradan görürük ki, şimal qütb dairəsində gecədir. Şimal qütb dairəsində gecədirsə, demək, günəş cənub yarım kürəsində zenitdədir. Baxın, cənub yarım kürəsi açıqdır. Deməli, məntəqəmiz cənub yarım kürəsində yerləşir və cənub yarım kürəsində yerləşən məntəqələrdir ki, orada gündüzün uzunluğu çox olar. Qayıdırıq B-yə. 24 saat gündüz müşahidə olmasa, yalnız
Belediye Cənub Qütb Dairəsi üçün keçərlidir. Burada deyir ki, ekvatordan Cənub Qütb Dairəsinə doğru. Ekvatordan deyirsə, bir mənalı olaraq 12-dən başlamalıdır. B variantı çıxdı. Baxaq C variantı. C variantı da yenə 24-dən başlayıb. Belə bir hal ola bilməz. Ekvatordan doğru getdiyinə görə 12-dən başlamalıdır. D-də çıxdı. Baxırıq Y variantına. Y variantı da 6-dan başlayıb. 6-dan olma ehtimalı yoxdur. Ekvatordan deyilsə 12-dən başlamalıdır. Hər bir halda ekvatorda 12 saat gecə, 12 saat gündüz müşahidə olunur. Yəni gün uzunluğu bir-birinə bərabərdir. Bu sxəmdə də gündüzün uzunluğu verilib. Gündüzün uzunluğu verilibsə 12-dən başlamalıdır. Y variantı çıxdı. Geriyə bircə nə qalır? C variantı. Gəlin baxaq, həqiqətən mi doğrudur? Baxın, ekvatordan cənub qütbünə doğru deyil. Və sxəmdə bizə göstərir ki, Günəş cənub yarımkürəsində zenitdədir. Baxın, baxın cənub yarımkürəsində zenitdədir. Çünki cənub qütb dairəsində gündüzdür. Şimal qütb dairəsində isə gecədir. Dediyim kimi bu sxəmin bu şəklin bu hissəsi qarandıqdır, amma mən bunu skanerlə taradığıma görə, çəkdiyimə görə rəngi itib. Deməli, günəş cənub yarımkürəsində zenitdədir. O zaman bu sxəm belə olacaq. Gündüzün uzunluğu baxın ekvatordan sonra artmağa başlamalıdır. Cənub yarımkürəsinə Doğru atmağa başlamalıdır. Çünki günəş cənub yarımkürəsinə zenitdədir və bizim soruşur. Ekvatordan cənub qütb dairəsinə doğru gündüzün uzunluğunun dəyişməsi. Ekvatordan cənub qütb dairəsinə doğru gündüzün uzunluğu artmalıdır. Baxın, C variantı həqiqətən belədir. Baxın, bəli. Baxın, 12-dən başlayıb. Baxın, necə dəqiq, tam-tamına 12-dən başlayıb. Ekvatordan dediyi üçün və günəş cənub yarımkürəsinə zenitdə olduğu üçün cənub qütbünə doğru gündüzün uzunluğu artmalıdır. Baxın, bu sxemini çəkdim. Baxın, tam-tamına doğru bir sxemdir. Baxın, cənub dairəsində olur, baxın, 66-19-ə doğru artmaqda zamindir. Tamamilə doğrudur. C variantı. 105-ci tapışın cavabı olaraq C variantı. 130-cu tapışa baxaq. Qrafikdə 5 ayrı məntəqələr günorta vaxtı üçün günəş şüaları, müşmə bucaqları verilmişdir. Məntəqələrdən hansı cənub qütb dairəsi üzərində yerləşir? Baxın, cənub qütb dairəsi üzərində yerləşdiyi, Qeyd edildiyi üçün, baxın, demək, cənub qütb dairəsi üzərində yerləşirsə, burada günəşin düşmə bucağı istəmanın 90 dərəcə olmaz. Yəni, cənub qütb dairəsinə günəşin düşmə bucağı tropiklərdə günəş zenitdə olanda 23-15 dərəcə olmalıdır. Çünki cənub qütb dairəsi 66-15 dərəcə bildi. 66-15 dərəcə Şimal və cənubda yerləşdiyi üçün və solda cənub qütb dairəsi soruşduğu üçün günəş, daha doğrusu ekvatorda zenitdə olanda 90 çıxılsın 66-15, bura günəşin düşmə bucağı 23-15 olur. Deməli, ekvatorda günəş zenitdə olanda 66-15 qütb dairələrinə günəşin düşmə bucağı 23-15 dərəcə düşər. Yəni, baxın, 90 çıxılsın 66-15 Plus-minus 0, burada olan 23-15. Deməli, ekvatorda günəş zenitdə olanda, yəni 21 mart və 23 sentyabrda cənub qütb dairəsində, necə qütb dairələrində günəş düşmə bucağı 23-15 olar. İndi burada bizdən cənub qütb dairəsini istəyir. Baxaq, 21 mart tarixində, baxın, necə dərəcə olur. 60-70 arası belə bir hal müşahidə ola bilərmi cənub qütb dairəsində? Xeyr, cənub qütb dairəsində günəşin düşmə bucağı 23-15 olmalıdır. 21 mart, 23 sentyabr tarixində. Necə 60-70-90 arası heç vaxt cənub qütb dairəsində günəşin düşmə bucağı müşahidə olunmaz. Bu, avtomatik səhvdir. A variantı getdi. Baxırıq B variantına. B variantına, baxın, 21 mart, 23 sentyabr tarixlərində günəşin düşmə bucağı 30-60 aralığında olub. Xeyr, belə bir hal ola bilməz. Günəş ekvatorda zenitdə olanda cənub qütb dairəsindən, necə qütb dairəsindən günəşin düşmə bucağı 23-15 olar. Bu səhvdir. Eyni zamanda nəyə baxırıq? 22 iyun tarixində günəşin düşmə bucağı maksimum olub. Xeyr, 22 iyun tarixində günəş şimal yarımkürəsində zenitdə olduğu üçün şimal yarımkürəsində olan məntəqələrə günəşin düşmə bucağı çox ola bilər. Cənub yarımkürəsində isə buna əks olmalıdır. Amma burada tərsinə verilib. Baxın, 22 dekabrda ən az verilib. Xeyr, 22 dekabrda nisbətən cənub qütb dairəsi daha çox günəş şüaları. B variantı səhvdir. Baxırıq C variantına. 21 mart tarixində, baxın, günəşin düşmə bucağı 90 dərəcə olub. Eyni zamanda 23 sentyabrda. Bu hal yalnız ekvator üçün keçərlidir. Yəni, 21 mart, 23 sentyabr tarixlərində yalnız ekvatorda günəşin düşmə bucağı 90 dərəcə olar. Cənub qütb dairəsində deyil. Tamamilə səhvdir. C variantı çıxdı. Baxırıq C variantına. Demək, C variantında... Dedik ki,
21 Mart 23 sentyabr tarixində Can qütbələrinə günəşin düşmə bucağı 23.5 dərəcə olar. Yəni 30-dan aşağıda. Baxın. Bu uyğun gəlir. 23.5 təqribi bura uyğun gəlir. Amma burada səhv 22 dekabr tarixində. Niyə? Baxın. 22 iyun tarixində günəşin düşmə bucağı ən minimum olar. Cənub qütbələrində. Çünki günəş şimal yarımkürəsində zəngdə olur. Şimal yarımkürəsində yerləşən məntəqələrdə günəş düşmə bucağı daha çox olur. Cənub yarımkürəsində yerləşən məntəqələrdə daha az olur. Burada isə əks verilib. Baxın, 22 iyunda ən çox verilib. 22 dekabrda, baxın, 0 verilib. Bu səhvdir. 21 martın 23 sentyabrın deyə bilərik ki, təqribi olaraq düzgün verilmişdir. Düşmə bucaqları. Amma 22 ilə 22 dekabr birini-birinin əksi verilib. Əksinə 22 dekabr daha çox olmalıdır. 22 ilə isə ondan az olmalıdır. Ona görə D variantı çıxdı. Geriyə qalar Y variantı. Düzgün cavab olacaq Y variantı. Gəlin, yoxlayın. Baxın. Dedik ki, 21 mart 23 sentyabr tarixində günəşin düşmə bucağı cənub qütbəsinin 23.5 olur. Bu düzgündür. Eyni zamanda qütb dairələrində gecə və gündüzün uzunluqları belə deyək, 24 saat, əgər günəş şimal yarımkürəsində zenitdədirsə, 24 saat, əgər məntəqə də özü şimal yarımkürəsindədirsə, orada yəni şimal qütb dairəsindədirsə, gündüz müşahidə olmalıdır. Yox, əgər Günəş şimal yarımkürəsində zenitdədirsə, cənub qütb dairəsində 24 saat gecə müşahidə olunur. Yəni, günəş belə deyək, hansı yarımkürədə zenitdədirsə, əks yarımkürənin qütb dairəsində gecə müşahidə olunur 24 saat. Baxaq, Y variantında. Baxın, 22 iyun tarixində günəş şimal yarımkürəsində zenitdədir. Günəş şimal yarımkürəsində zenitdə olduğu üçün əks yarımkürədə, yəni əks yarımkürənin qütb dairəsində, yəni cənub qütb dairəsində belə deyək, gündüzün uzunluğu 0 olur, gecənin uzunluğu 24 olur. Eyni zamanda günəşin düşmə bucağı da 22 iyun tarixində əks yarımkürənin məntəqələrinə, qütb dairəsi ondan yuxarı olan məntəqələrinə ən minimum düşür. Bu hissəsi doğrudur. Baxın, bu hissəsi doğrudur. Keçək 22 dekabra. 22 dekabr tarixində günəşin belə deyək, zenitdə olduğu yarımkürə cənub yarımkürəsindədir. Belə olduğu üçün cənub yarımkürəsində yerləşən məntəqələrə günəşin düşmə bucağı daha çox olar. Bizə də sualdan nə soruşulur? Cənub qütb dairəsi. Cənub qütb dairəsi dediyinə görə yəni nisbətən 22 dekabr tarixində cənub qütb dairəsi günəşdən daha çox istilik alır. Yəni günəşin düşmə bucağı daha çox olur. Ha? Burada da düzgün göstərim. 22 iyun tarixində ən az, 21 dekabrda ən çox. Və eyni zamanda 21 mart 23 sentyabrda da 23.5 dərəcə. Bucaq altında günəş düşür. Bunlar da düzgündür. Yəni B variantı həqiqətən də bizim düzgün cavab olur. Baxaq 150-ci suala. Qrafiklərdə A və B məntəqələri üçün il ərzində gündüzün uzunluqları verilmişdir. Buna səsə məntəqələr üçün aşağıdakı verilənlərdən hansı doğrudur? Biraz yaxınlaşdırıb bunu. Baxın, A məntəqəsində 22 gün tarixində 24 saat gündüz müşahidə olunur. Yəni, bizə baxın, şərtdə deyir ki, A və B məntəqələr üçün il ərzində gündüzün uzunluğu verilmişdir. Yəni, bu verilən, bax, bu hissə var, ha, burada verilənlər, bu saatlar, bunlar gündüzün uzunluğunu bildirir. A məntəqəsində 24 saat 22 gün tarixində gündüz müşahidə olmuşdur. Demək, A məntəqəsi qütb dairəsi xətti üzərində yerləşir. A məntəqəsi qütb dairəsi xətti üzərində yerləşir və 22 iyun tarixi olduğu üçün deməli şimal qütb dairəsi xətti üzərində yerləşir A məntəqəsi. Yəni bildiyimiz kimi yalnız qütb dairələri üzərində 24 saat gündüz, 24 saat gecə müşahidə olunur. Tarixə də baxaraq 22 iyun tarixində A məntəqəsində 24 saat gündüz müşahidə olmuşsa, deməli A məntəqəsi şimal qütb dairəsi xətti üzərində yerləşir. Bunu bilin. A məntəqəsi 66.5 şimal enliyində yerləşir. Bunu yazaq. Bunu bilir. Baxaq, daha sonra incələyək
Ve doğru cevabı gelecektir. A mendigası Avustralya materyatinde yerleşir. A mendigası Avustralya materyatinde yerleşebilmez. Çünkü A mendigası Şimal yarım küresinde yerleşir. Avustralya materyatı Canım yarım küresindedir. Ona göre de 1 çıxdı. 1 çıxırsa avtomatik A'da çıxır, D'de çıxır, B'de çıxır. Geriye kalır 2 ve 3. Baxın 2'ye deyir. B mendigası A mendigasına göre ekvatora daha yaxın yerleşir. Baxın. B mendigasında belə deyir. Maksimum gündüzün uzunluğu 22 dekabr tarixində müşahidə olunub. Özü də təqribi 16-20 saat. 16-20 saat intervalında, yəni 18 saat. Yəni hər bir halda bu ekvatora daha yaxındır. Bir vaxt baxın, A məntəqəsində 24 saat gündüz müşahidə olunur. Burada isə 16-20 saat müşahidə olunur. Yəni bu belə deyək, ekvatora daha yaxın, qütbdən daha uzaqda yerləşir, amma ekvatora daha yaxın yerləşir. Bu bildik ki 66.5 şimal qütbü arasında yerləşir ki 24 saat oradan gündüz müşahidə olunmuşdur. Burada isə 22 dekabrdır. Yəni günəş cənub yarımkürəsinin zenitdə olanda belə deyək, burada maksimum gündüz uzunluğu müşahidə olmuşdur. Özü də təqribən 18 saat. Deməli, bu 66.5-dən aşağıda yerləşir də. Yuxarıda və oraya onun üzərində olsaydı, qütb dairəsinin, cənub qütb dairəsi üzərində və cənub qütb dairəsinin yuxarıda yerləşsəydi, təbii ki, 24 saat aşağı, belə deyək də, 24 saat burada gündüz müşahidə olunardı. Hətta qütbün özündə isə bilir ki, 6 ay gecə, 6 ay gündüz olur. Deməli, bu 66.5-dən aşağıda yerləşir ki, gündüzün uzunluğu da 24-dən azdır. B zamanı cənub yarım kürəsində yerləşir. B cənub yarım kürəsində yerləşir. İki dənə deyək. B məntəqəsi A məntəqəsinə görə ekvatora daha yaxındır. Bəli, gündüzün uzunluğuna baxanda bilmək olur ki, B məntəqəsi A məntəqəsindən nisbətən ekvatora daha yaxındır. Burada 24 saat gündüz müşahidə olunur. Burada isə cəmi 18 saat. Yəni bu ekvatora daha yaxın yerləşir. 2 düzgündür. Daha sonra baxırıq. Üçüncü, A məntəqəsi şimal qütb dairəsi xətti üzərində yerləşir. Bəli, biz zaten aldık ki, A 66.5 şimal qütb dairəsi xətti üzərində yerləşir. Üç də düzgündür. Bax, dördə deyir, B məntəqəsi şimal yarım kürəsində yerləşir. Xeyr, B məntəqəsi cənub yarım kürəsində yerləşir. Çünki orada gündüzün uzunluğu ən maksimum 22 dekabrda müşahidə olmuşdur. 22 dekabrda günəş cənub yarım kürəsində zenitdə olur. Dörd səhvdir. Bizdən də doğru cavablar soruşurdu. 2-3 doğru cavab olar. Düzgün cavab olar. Y variantı 158-də. 159-da baxaq. Aşağıdakı birinci şəkildə ilin müəyyən vaxtları üçün məntəqə günəş olan düşmə bucaqları verilmişdir. Buna əsasən məntəqənin ikinci şəkildə işarələnmiş nöqtələrdən hansına uyğun gəldiyini müəyyən edin. Baxın, baxın günəşin düşmə bucağına. Günəş düşmə bucağı bu məntəqə üçün maksimum 22 dekabrda müşahidə olunur. Elə buna baxmaq kifayətdir. Maksimum 22 dekabrda müşahidə olunursa, demək bu nöqtə ekvatordan cənubda yerləşir. O zaman K olmaz, L olmaz, M olmaz. A variantını çıxaraq, B variantını çıxaraq, C variantını çıxaraq. Qalıb D ilə, baxın, Y variantı. D ilə Y variantı qalır. Və eyni zamanda D ilə Y variantı qalır. Və eyni zamanda 22 dekabr tarixində, 22 dekabr tarixində günəşin düşmə bucağı, baxın, nə az, nə çox, 70 ilə 80 arası olub. 70 ilə 80 arası olubsa, deməli bu ekvatordan o qədər uzaqda yerləşmir. Ekvatordan uzaqda yerləşsə, təbii ki, belə deyirəm, günəşin düşmə bucağı bu qədər ola bilməz. Yəni bir N qalır, bir P. Demək, bura əgər günəşin düşmə bucağı 70-dən yuxarıda bir belə deyək, dərəcə ilə düşübsə, deməli bu ekvatora daha yaxın yerləşir. Gəlin müqayisə edək. Məsələn, P məntəqəsi 60 dərəcə cənub enliyində yerləşir. 60 dərəcə cənub enliyində 22 dekabrda nə qədər günəş düşür? Baxın, 66.5-dən çıxmalıyıq 23.5. Bura 5, 5-dən 3 çıxanda 2. Daha sonra 6-dan da 2 çıxsa 42.5. Daha sonra 90-dan da çıxsa 42.5-i 42.5-i 90-dan da çıxsa 5 9-dan 2 çıxsa 7 1 yaxda 8-dən 4 çıxsa 47.5. Baxın, günəşin düşmə bucağı 60 dərəcə cənub enliyinə 47.5-i olar.
22 dekabr tarixində, yəni 23.15 dərəcə cənub ilə günəş zeniti olanda. Bu P məntəqəsi üçün hesabatda P 60 dərəcə cənub enliyi xətt üzərində yerləşir. Demək, P olmaz. P-yə günəşin düşmə bucağı 45.5-dir. Bax, bura nə qədərdir? 70-dən yuxarıdır. P olmaz. Əslində, hesablama sazına bilinirdi P olmaz. Çünki P, baxın, 60 dərəcə şimal enliyi yerləşir. 60 dərəcə şimal enliyinə 70-dən yuxarı, 75 və 76 dərəcə günəşin düşmə bucağı olmaz. Mən sadəcə hesabatını tam dəqiq olsun. P variantı da çıxdı. Geri qalır bircə D variantı. Yəni, bizdən zaten nə soruşulurdu? İkinci şəkildə çərləmiş məntəqlərdən hansına uzun gəlmək müəyyəndir? Yəni, D məntəqəsinə, baxın, 40 dərəcə şimal enliyinə günəşin düşmə bucağı 75, tam 15 dərəcə olur. Yəni, 40-dan 23, 15 çıxanda 16-15, 90-dan da 16-15 çıxanda 73-15 dərəcə olur. Baxın, tam dəqiqilə düzgündür. N məntəqəsi də baxın, necə verilir. Günəşin düşmə bucağı 73.5 olur N məntəqəsi üçün. Burada da 70-dən bir qısım, yəni 1-2 dərəcə yuxarıda verilir. Tamamlı doğru. Düzgün cavab olacaq deyə bilməkdir. Baxırıq. 163-cü tapşırığa və sonuncuya. Qrafikdə məntəqənin 23 sentyabr, 22 dekabr, 21 mart və 22 gün tarixlərində keçə ödümüşsünüz olunları verilmişdir. Buna əsasən məntəqənin hansı coğrafi enliyində yerləşdiyi müəyyən edin. Burada əksəriyyət ekvator cavabını seçir. Bu tamamilə səhvdir. Ekvator olsaydı, burada həm 23 sentyabr, həm 22 dekabr, həm 21 mart, həm də 22 gün tarixlərində keçə ödümüşsünüz olunları bir-birinə bərabər olmalı idi. Burada yalnız 23 sentyabr, 21 mart tarixində gecə gündüzün uzunluğu bir-birinə bərabər olub. Digər tarixlər isə fərqlidir. Deməli, buradan avtomatik avariyyat da çıxır. Ekvator deyil. Eyni zamanda baxın 22 dekabra. Baxın, 22 dekabr tarixində maksimum gündüzün uzunluğu müşahidə olunub. Minimum gecənin uzunluğu. Əgər 22 dekabrdan maksimum gündüz uzunluğu müşahidə olunubsa, deyə bilərik ki, bu cənublərin içərisində yerləşən bir məntəqədir. Əgər bununla da yetinmirsinizsə 22 günə baxın. Baxın, 22 iyun tarixində maksimum gecə müşahidə olunur. 22 iyun tarixində maksimum gecə müşahidə olunur, minimum gündüz müşahidə olunursa, deməli bu məntəqə cənub yarım kürəsində yerləşib ki, 22 iyunda günəş şimal yarım kürəsində zenitdə olub, həmin hissədə cənub yarım kürəsində olan məntəqədə gecənin uzunluğu daha çox olur. Və 22 dekabrında bilmək olur ki, gündüz uzunluğu ən çox olmuşsa, demək, günəş cənub yarım kürəsində zenitdədir və məntəqə özü də cənub yarım kürəsindədir. Burada bilirik ki, məntəqəmiz cənub yarım kürəsindədir. Belə olduğu təqdirdə B-də getdi, D-də getdi. Baxın, B-də getdi, D-də getdi. Qeyə qalır, C və Y. İndi hansı olmalıdır? Onu tapmalıyıq. Baxın, gündüz uzunluğu 18 saat olur. Gündüz uzunluğu 18 saatdirsə, deməli bu, qütb dairəsi xəttindən aşağıda yerləşən bir məntəqədir. Niyə? Çünki biz bilirik ki, qütb dairəsi xətti üzərində 24 saat gecə gündüz müşahidə olunur. Və 22 dekabrda cənub qütb dairəsi xətti üzərində 24 saat gündüz müşahidə olunur. Çünki günəş cənub yarım kürəsində zenitdədir. Yəni 66.5 dərəcə cənub enliyinə gündüzün uzunluğu 24 saat olur. Yəni, belə deyək də, bu məntəqə 66.5 dərəcəni keçmir. Nə 66.5 dərəcə üzərində deyil, nə də o xətti keçmir. Çünki 66.5 dərəcədə artıq günəşin uzunluğu 24 saat müşahidə olunur. Demək, burdan belə qənaətə gələ bilir ki, məntəqəmiz 66.5 dərəcə cənub enliyindən aşağıda yerləşən bir məntəqədir. Geriyə də bir C, bir də Y variantı qalır. 80 dərəcə cənub enliyi, 55 dərəcə cənub enliyi. Biz də dedik ki, məntəqə 66.5-i aşmır. Çünki 66.5-də artıq 24 saat günəşin uzunluğu müşahidə olunur. Və bunu bildiyimiz üçün düzgün cavab kimi ən məqbul olacaq C variantı. Yəni, burada 66.5-i aşmayan bircə 51 dərəcə cənub enliyi doğrudur. Artıq 80 dərəcə cənub enliyi qütbə daha yaxındır. Bilirik ki, qütbdə 6 ay gecə, 6 ay gündüz müşahidə olunur. Və biz də dedik ki, 66.5 dərəcə üzərində artıq 24 saat gündüz müşahidə olunduğundan ondan aşağıda yerləşən məntəqə olmalıdır. Bu da yalnız 55 dərəcə cənub enliyinə uyğundur ki, yəni orada 18 saat gündüz müşahidə olması normaldır. Artıq 55, 56, 57, 58, 59, artıq 66.5-i qalxınca belə deyək, gündüzün uzunluğu da, gündüz saatlarının uzunluğu da artmağa başlayır. Qısaca 63-cü sualın düzgün cavabı olacaq C variantı. 55 dərəcə cənub enliyi, yəni 66.5 dərəcə qütb dairəsini aşmamalıdır bu məntəqə.
Ya 66.5 ama ne de 66.5'i aşmalı. Yani belediyede Ekvator'la 66.5 arasında bir menteqe olmalıdır ve 18 saatte gündüz uzunluğu olduğu için təqribi bu məntəqe belediye bir təcrüşmanın önüne aşmalıdır. Yani o 18 saat gündüz uzunluğu o kadar az bir müddət deyil. Yani belediye qütb arası xəttini aşmamalıdır ama en sonunda ona yaxın olmalıdır. Yani 18 saat, baxın 18 saat. 18 saatdirsə artıq belə deyək, tətbiq göstərici şimal eniliyi 66.5 dərəcə cənub eniliyi arasında olan bir məntəqə olmalıdır. Bu da yalnız 55 dərəcə cənub eniliyinə uyğun gəlir. 163-cü sualın düzgün cavabı olar C variantı. Bununla da güvən test toplusunda olan bir neçə tapşırığın izahına baxdıq.